Bu yeni mövzuda gərək bunu yeni səhifədən başlayaq. Yəqin ki, enterə çoxlu bassaq bu təzə səhfəyə keçəcək. Əla, deməli bundan sonra təzə səhfəyə keçmək üçün çoxlu enter basmalıyıq. Zərtdə hmm. idlan səhflər silsiləsinə aid olan növbəti videoda kursordan sonrakı hissənin təzə səhfəyə düzgün keçirilməsini öyrənəcəyik. Bunu enter klavişini çoxlu basaraq etmək səhvdir. Səbəb isə odur ki, biz Enter klavişini çoxlu sayda basdıqda burada yeni abzaslar yaratmış oluruq. Paraqraf lent qrupunda olan abzasın sonu işarəsi ilə də biz bunu görə bilərik, burada çoxlu abzas yaratmışıq. Bu üslunun səhv olmasının əsas səbəbi odur ki, bu mətnin arxasınca əgər yeni mətn yazsaq, onda bu mətn də aşağıya düşəcək. Gəlin baxaq. Gördüyünüz kimi, bu hissədə üç abzas aşağı düşdü. Növbəti səhifəyə keçir üçün düzgün yol isə Ctrl Enter klaviş kombinasiyasıdır. Hazırda görürsüz yanıp sönən kursor burdadır. Ctrl və Enter klavişlərini basmaqla bu hissəni növbəti səhifəyə keçirəcəyik. Birbaşa növbəti səhifəyə keçiz oldu. İndi bu hissənin ardınca biz nəsə yazsaq yeni səhifəyə gedib baxacağıq və görəcəyik ki, bu aşağıya sürüşmür. Yenidən bu düyməni basaq Görürsüz bu hissədə page break adlı görünməyən bir şey var. Sənəddə görünməyən bir şey. Yəni səhifə kəsilməsi. Bu Ctrl Enter klaviş kombinasiyasının icra olunduğu yerlərdə olur. Yəni siz buradan nə yazırsınız yazın, page breaki burada saxlayır və bu qaydada bunu növbəti səhifədən gətirir. Əgər bu yazına davam elətdirsək, artıq hiss eləyəcək ki, biz növbəti səhifəyə keçmək istəyirik, ona görə də həmin mətni digər səhifədən gətirəcək.